Baş prokurorluğun korrupsiyaya qarşı mübarizə baş idarəsi Abşeron rayonunda əməliyyat keçirir. İcra hakimiyyətinin bir çox vəzifəli şəxsləri saxlanılıb. Xatırladaq ki, ötən gün Abşeron rayon icra hakimiyyətinin memarlıq idarəsinin rəisi Akif Əliyevin və bir çox digər vəzifəli şəxslərin də saxlanılması barədə məlumat yayılmışdı. Akif Əliyev uzun illərdir ki, Abşeron rayon icra hakimiyyətinin memarlıq idarəsinin rəisi vəzifəsində çalışır. Hazırda Sumqayıtın, daha əvvəl isə Abşeronun icra başçısı olan Zakir Fərəcovun vaxtından bu vəzifədə olan Akif Əliyevin adı dəfələrlə evlərin tikintisinə icazələrin verilməsi və bir çox digər məsələlərdə korrupsiyada hallanırdı. Abşeronun indiki icra başçısı İradə Gülməmmədovanın bu kresloya Zakir Fərəcovun müavinliyindən gəlməsi isə rayonun hələ də Fərəcov tərəfindən nəzarətdə saxlandığı barədə şübhələr oyadırdı. Təsadüfi deyil ki, indiki icra başçısının ətrafındakı əsas adamlar da məhz Zakir Fərəcovun vaxtından qalan məmurlar və ya qohumlarıdır. Bugün Abşeronda aparılan əməliyyat haqqında açıqlama verən Baş Prokurorluq detallar haqqında daha sonra məlumat veriləcəyini bildirib.